Mənim ondan qabaq iki nəvəm gedir. Heç gerək gəldim. Çalmaz qalda, geçsə sorbasını çəkib bir anda, geçsə rasiyyə. Xaç edəm, bunu ancaq çəkəsib. Özbaşınalıq olmasın. Ayınlarda özbaşınalıqdır. Masallı rayon Ərkivan qəsəbəsi sakini Ağayev Ağa, nəvəsinin bir gözünün görməməsinə baxmayaraq, onun həqiqi hərbi xidmətə cəlb edildiyini deyir. O, bu məsələnin araşdırılmasını və qanunsuzluğa son qoyulmasını istəyir. Mən Masallı rayon Ərkivan qəsəbəsinin sakini Ağayev Ağa verdi oğlum. Mənim nəvəm Ağazada gündür çindir oğlum. Anamda gəlmə, sal gözü görmür. Bunun rasiyyə də yoxdur, bunun sağ gözü görmür. Rasiyyə də yaşayırlar, gəldi əsiyyə yoxdur. Bu da onu bir səhsə var ki, həyətən bu uşağın gözü görmür. Sonradan nə məsəl oldu, bunlar dedi, yox, gözü görür, yola saldır. Dedim, dedi, uşağı görmür. Bu, rasiyyə də bu uşağı görür, sənətlərimiz də var. Nəsə yola saldırlar. Mən prezidentə məktub yolladım, sana prezidentə məktub yolladım. Mən onun xanımın nədə. Onlar məktuba cavab yollar ki, yollamışı hər bir komisarıqa yoxlayacaqlar, sizə cavab verəcəklər. Hər bir komisarıq da öz bilgiləri elədilər. Həmin öz deyilən dedilər, masalın komisarının dediyini təsdiq edənlər. Xarak edirəm, artıq dərəcədə. Bunu əşraflı, bunu yoxlayıb bizə cavab verəsiniz. Xarak edirəm sizə. Bunu nəzərətdə saxlayırız. Başa tutmuyorum, masalı ben kumasın, ne göre bu hareketleriydi? O kezde, bunu dağında, göğüslerde, onun muharebede iştirak ediyor. Onun gözü görme göre, bir adamın sağ gözü görme görme, nedir muharebede bunu? Yol salma olur. Yolda, Kerbeder'de, hak ediyorum. Bunu etrafını yokluyoruz, dedim. Hiç gerek geldim, bu çalmaz şu anda, geçsin sorbasını çekip bir anda, geçsinler asıyı. Xaç edin, bunu ancaq çəkəsib. Özbaşınalıq olmasın. Ayınlarda özbaşınalıq olur.